Su itkilərinin və israfçılığının qarşısının alınması məqsədilə regionlarda nəzarət tədbirləri həyata keçirilir. Tovuz rayonunda aparılan araşdırmalar nəticəsində bəzi istehsal və xidmət obyektlərində içməli sudan qanunsuz istifadənin, bağ və üzümçülük sahələrinin suvarılmasının qarşısı alınıb. İçməli sudan qanunsuz istifadə hallarının aşkarlanması və aradan qaldırılması məqsədilə Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən yaradılmış xüsusi qrupların araşdırmaları nəticəsində Tovuz rayonunda sudan uçotsuz və sayğacdan kənar xətlərdən istifadə halları aşkarlanıb. Məlum olub ki, Tovuz şəhərini içməli su ilə təmin edən 500 mm diametrli zəyəmçay Tovuz magistral su kəmərinə qeyri-qanuni birləşmə verilib və buradan götürülən sudan üzümlüklər suvarılıb. Zəyəmçayından aşağı Quşçu kəndinə gələn D-bərabərdir 500 mm boru kəmərinin üzərində baxış keçirilən zaman 40 mm-lik 4 ədəd xətt aşkar olundu. Xəttin üzərində baxış zamanı isə xətlərin üzüm bağlarına gəldiyi aşkar olundu. Digər bağ sahəsinin su təchizatı sisteminə baxış keçirilərkən 3 ədəd su sayğacının quraşdırıldığı aşkarlansa da, həmin sayğacların heç bir əhəmiyyət daşımadığı məlum olub. İbrahim Hacılı kəndində isə yeni salınmış meyvə bağının suvarılması üçün yüksək təzyiqli magistral su kəmərindən qanunsuz birləşmə verilib. Bağ sahəsinin suvarılması üçün qeyri-qanuni sudan istifadə halı aşkar olundu. Vətəndaş tərəfindən qanunsuz 32 mm boru xətti ilə yeni salmış bağ sahəsinə su xətti çəkilmişdir. İndi gördüyünüz bu təzyiqli su xətti tərəfimizdən dayandırılacaq, qanunsuz qoşulma olduğuna görə və tərəfimizdən ağ tərtib olunacaq. Zəyəmçay Tovuz magistral kəmərinin Dondar Quşçu kəndi ərazisində keçən hissəsində yaranan axıntı hesabına göl yaradılıb və nasoslar vasitəsilə həmin sudan suvarmada istifadə olunub. Araşdırmalar nəticəsində Tovuz şəhərində dəyirmanda, avtoyuma və avtoservis məntəqəsində, kafe, çayxana, çörək, ət kəsimi, tamet sexlərində içməli sudan sayğacdan kənar və qanunsuz istifadə halları aşkar edilərək həmin obyektlərin su təchizatı dayandırılıb. Eyni zamanda heç bir müqavilə bağlamadan və abonent kimi qeydiyyata düşməyən bəzi fərdi yaşayış evlərində içməli sudan qanunsuz istifadəsinin qarşısı alınıb. Aşkarlanan hər bir fakt üzrə zəruri tədbirlər görülüb, özbaşına çəkilmiş xətlər və qoşulmalar ləğv edilib. Belə qanuna zidd halların qarşısını almaq üçün tədbirlər mütəmadi davam etdirilərək hüquq mühafizə orqanlarına müraciət olunacaq. Könül Məmmədova, ASTV Xəbər.